Bakı Ağır Cinayətlər Məhkəməsində Almanya'dan deportasiya olunan və narkotik vasitələrin qanunsuz dövriyyəsində ittiham olunan AXCP üzvü Pünhan Kərimlinin cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Pünhan Kərimli 6 il azadlıqdan məhrum edilib. Məhkəmədən sonra Pünhan Kərimlinin atası Vahid Kərimov jurnalistlərə açıqlama verib. O, oğlunu təqsirli bilmir və bu ittihamın uydurma olduğunu söyləyir. Daha ətraflı video sujetdə. Yəni məhkəmə prosesi bir Allah şahiddir ki, başdan ayağa saxtakarlıq oldu. Mən bir keçən həftənin 5-ci günü dahi, mən dedim yəqin haradasa ədaləti bərpa olunacaq, haradasa az da ol. Mən Mahmud Nəbiyevə, buranın sədrinə müraciət elədim. Həm ərzinə, həm mən görüş dəyin eləsin deyə gəldim bura, mənim telefonla. Telefonla mən xəstə adam 12 dəfə əməliyyat olmuşam, mənə Xətai rayonundan bura gəlirlər. Mənlə telefon, elə mənim telefonum var idi, zəng eləyirdi. Heç mən bilmədim, Mahmudla danışdım, ya onun bu veçələri ilə danışdım, deyə bilmərim. Qaldı ki, məhkəmənin gedişi, yəni bu 5-ci məhkəmə əsli biri, o vaxt yəni hazırlıq məhkəməsi ümumiyyətlə təxirə salındı. Amma əlavə olaraq 5 dənə məhkəmə seçildi. Keçən məhkəmədə ayın 20-sində Pünhana 7 il 6 prokuror iş istədi. Mən indi yəni 6 il Pünhana iş verdilər, hökm verdilər. Sadəcə olaraq yəni Pünhanın, mən indi prokurora dedim. Mən dedim ki, xahiş edirəm, əgər o mundiri əyni üzə geyinirsinizsə, o mundiri yəni hörmətlə dövlət haqqıdır, qəbul edirsinizsə, çox xahiş edirəm, ədalətlə işə baxın. Mənə bir ataya, bir valideynə, mənə sübut edin ki, mənim oğlum narko baronda ya narkotik alqı satqısı ilə məşğuldur. Onu heç bir yana analizdə götürməyiblər. Yəni 6 aydır mən bu dövlət qurumları ilə yana vuruşuram. Yəni mən mübarizə deyəm, axıra qədər də mübarizə aparacaq. Mən Ali Məhkəməyə də müraciət, Apellyasiya Məhkəməsinə də müraciət edəcəm. Ali Məhkəməyə də müraciət və sonra Avropa Məhkəməsinə də çıxacağım inşallah. Mənim oğlum günahı, əgər siyasi baxışına görə həbs eləmişsənsə, əcəb eləmişsən. Ver 10 il, amma o onun üstündə o narkotika olmasın. O, Allah Elnur Məmmədova lənət eləsin. Mən indi həmin lənətləri elə Samirə də oxudum, ondan sonra yüz-yüzünə. Onlar qorxaqdılar, yəni bunlar, bu... Mən elə bilirdim, haradasa doğrudan məhkəmələrdə ədalət var, haradasa bir insanı şərləyəndə inanmırdım. Deyirdim, necə ola bilər, bu işdən onun xəbəri olmasın, amma şərlət. Həqiqət belədir ki, doğrudan insanı durduğu yer, elə burada biz deyənmişik, istəsələr bu dəqiqə bizi şərləyərlər. Hansı yolla olur? Çünki ədalətli məhkəmə yoxdur. Mən 5-ci dəfədir, mən ədalətli məhkəmə istəyirəm, mənim oğlumu narkodik, mənlə olub oğlum, mən ona da şahid qismində orada. Mən dindirmişdilər. Dedim, o uşaq əgər narkotika var isə nə üçün mənim yanımda həbs eləmədilər. Məndən ayrıldı o vergilər departamentinə, gedəndə yol üstünü həbs eləmədilər. Demək, ortaya belə bir sual çıxır ki, mənim oğlum narkotika alverçisi olursa, narkobaron olursa, demək, orada dövlət qurumunda Nərmanovranın vergilər departamentində alverilir. Mən də deyirəm, açın kamerayla. Mənə göstərin ki, doğrudan da bax, Kərimli Pünhan burada bunu alıver eləyib. Yəni, əgər Pünhan narkobaronsa, yəni narkotika alıverçisidirsə, nə üçün bunun evində axtarış aparılmadı? Bax, mən sual burdan doğur. Nə üçün bunun telefonu hələ bugünkü gündə, bugün ayın 27-sidir, hələ güllə dəymiş Elnur Məmmədovdadır, balası ölsün onun. Yo, Nərmanov müstəntiqində də hələ onun. Əgər o telefonda o niyə bircə səs yazsın mənə açıb göstərmir ki, bax, Pünhandan zəng eləyiblər ki, narkotik istəyiblər. Şəxsiyyəti məlum olmayan, xalqlar dostluğunda bir nəfər şəxsiyyəti məlum olmayan, 35-40 yaşında kişi yanaşaraq Pünhana, deyil qarayanız bir kişi, Pünhan, get kənd əhmətlidə, flançəsdə narkotika var. Güya Pünhan gedib 50 manat, a köpək oğlu. Bunun hər yerin yüzün deyirsən də, elə o adamı da tut gətir, otursun burada, Pünhanın şahidi hər kimdir, Elman Quliyevin balası ölsün. Elman Quliyev qoydurur cibinə, əvvəl Pünhanı silah adı ilə saxlayırlar, vergilər departamentindən çıxanda, sonra isə onun baş narkotiklər mübarizə idarəsinə gələnə qədər bakar tipli silah əriyir, olur narkotika, əlavə orada metafendi, nədir metafendi, heç mənə onun adını da deyə bilmirəm.
Yani onu da yedi tam %500 gram da elave güçlüyle pinhana 10 gram adına. 2 gram, onda 5 gram heroin ve 7.5 gram o metafeni güçlüyle pinhana. Hiç pinhanın ifadesi de yok. Şimdi mahkemede yani sözünü dedim, ben ifademi bana gösterin. Özleri yazıblar, özleri kol seçiblər. Allah Röşen'in de balasını öldürsün. Ben kimi feryat eylesin. Surxay'ın da Mayor Surxay var orada. Hansı ki günahına işkence verip onun balası ölsün. Başta Elman Quliyev olmakla ve orada Roman Həsənov ve tətqiqatçı Abruşu Nəcəf. O Nəcəfin gedin, bak jurnalistsiniz. Gedin orada o Nəcəf Abruşu da iki kəlmə söz soruşur. O vətəndaş kimi vətəndaşı qəbul edə bilmir. Haram olsun dövlətin ona verdiyi kreslora. Azərbaycan familiyası Abruşu mənə eşitməmişəm. Nəcəf. Ha Nəcəf, 28 yaşın var, balan öz. Sənin Allah belini qırsın. Sən 100 il yaşayasan, amma ilan kimi o evin içində sürünəsən. Sənin də atan məni kimi fəryad eləsin. Nəcəf Abruşu, sənə deyirəm. Elman Quliyev, sənə deyirəm polkovnik leytenant. Haram olsun dövlətin sizə verdiyi o rütbələr. Haram olsun o dövlətin sənə geyindirdiyi o mundir. Çünki siz dövlətimizə xəyanət edirsiniz. Siz xəyanətkarsınız. Siz qorxarsınız. Mən üzərini prokurora dedim. O Orxan Mehdiyevə. Allah onun belini şat damarını qırsın. Onun da valideyni mən kimi fəryad eləsin. Mən oğluma niyə 6 il işi oxudular? Adam öldürənə 6 il iş oxumurlar. Aşkın oğlu. Dövlət məmurları dövlətimizi tanıyır. Xalqın pulunu tanıyır. Niyə bircə dövlət məmurunun uşağı ya dövlət məmuru aksiya çıxmır? Çünki burada məntiq var. Burada kasıb ailələrdir. Belini qırırlar. Allah onların belini qırsın. Kasıb haqsızlık başa. Bu haqsızlığa bu kasıb. İlham Əliyevin yumruğu, dəmir yumruğu. Bu kasıb balaları. Kasıbın balaları ona dəmir yumruğu qaldırtdırdı. İlham Əliyev kaldırmağına baxmayaraq. Çünki o 3000 şəhidin heysəmdə. Hələ müharibə qutarmır. Hansı valideyn sabah müharibəyə uşağını verəcək? Hamısını imtina eləyəcək. Niyə? Niyə? Mən haqqı İlham Əliyev. Sən 3 dəfə prezident seçiləndə mən sizə səs vermişəm. Ailəlisən səs ver. Mənim ailəmi darmadağın etdilər. Kim elədi Allah onun evini darmadağın? Mənim ve oğlumun evi darmadağın oldu. Ben bunun ailesi darmadağın oldu. Ne bileyim, yoldaşının aile, yoldaşı boşanmaya verip Almanya'da. Bakın, bakın ay millet, bakın. Bakın görün kasıplar ne cezirler. Neye göre, ne sebebe. Sebebi nedir? Qarabağı geri qaytardık. Hele Qarabağda vuruşma, müharibə çok gedəcək. Hele bu dəyirman çok sıva aparacak. Yine de bu kasıb uşaqlar. Mənim kimi fəryad eləyən ataların uşaqları qutaracaq. Hansı mənvi Cek Nəçənlikdən tutmuş taadın baş naziri, Daxili İşlər Nazirinin, prokurorunun oğlanları, Kemaleddin Heydərovun oğlanları, ikisi de, birinin adı yadımdadır, Talih Heydərov. O səfərbərliyi elan olanda, Türkü getdilər, yazıldılar. Müharibə olan akşamı. 27-si günü gecə ilə onlar Azərbaycanı tərk elədilər. İndi Londonda, başqa xarici ölkələrdə oturublar keçsək. Nəinki bir onu, elə Elmar Rüstəmovun oğlu, elə nə bilim İsmət Abbasovun oğlu, nə bilim kimlərin, hamısı dövlətlər, oğurlayır, Talib Səfər Mehdiyevi götür. Hamısı generallardır, haram olsun o general rütbələri olaraq. Hamısı oğrudurlar, quldur. Görün, müharibə gedir, ay milləti eşidir. Həmin adı da yadımdan çıxdı. O generalın, o alçağın. Azərbaycan əskərinin siqaretini satır. Özünüz qiymət verir. Siqareti satır, çörəyi satır. Azərbaycanın çörəyi, Azərbaycan xalqının bu büdcəsindən ayrılan pulları ola. Yeyirlər, əlavə oğurluq deyirlər. Bax, oğurluq tut ona verir. Niyə oğurluları tutmursan? Əbülfəz Qarayev qaçdı getdi. Fazil Məmmədov Allah rəhmət eləsin, qaçdı getdi. Əfsuslar olsun ki, balaları keç çəkirlər. Azərbaycan xalqının varını, dövlətini taladılar, apardılar. Ancaq
balaları kef seçir. Özleri corbacor olsa da ancak balaları kef seçir. Görün belə Allahsızlık olar. Budur da bizim dövlət memurları. Budur. Ancak sifarişle işleyirler. Onlar quldurlar, korkaklı, vəkili olmaqla, hakimi olmaqla. Ondan sonra onun prokuroru, bu korkaktır. Mən üzümə deyim sən korkaksan. Mənim suallarıma cavab durdu, qaçdı, saxlaya bilmədim. Deyirəm, ay korkak, deyəm, balan var, balan ölsün dedim. Balan ölsün, Allah sənə lənət eləsin. Deyən, əqvi saxla, sənə deyiləz sözüm var. Həbsular olsun ki, arvat kimi. Onlar arvat paltarı geyindirmək lazımdır. Müharibə olanda qaçıb gizlənirlər. Balalarını da gizlədirlər arvatlarının manının altında. Özləri də girirlər arvatlarının manına. Çünki bənlikləri yoxdur. Çünki qorxaqdırlar. Çünki sifarişlə bunlar qəbul edirlər.